yerli torpağı olan sahiyi hərəzə çıxartmadan, mənə xəbər eləmədən satışlar. Cənab Prezident, mənim ailəm, uşağım, burada işləyəm, burada gəlməyə yerim var. Bunu da vəzifəli şəxsdə kimsə alıb, heç kim ona heç nə deyənmir. İki dəfə Tozdan Yüzü Hakimiyyətinin qəbulunda olmuşam. Toz rayon sakini Elşad Mənsimov kanalımıza müraciət edərək bildirir ki, onun 2 hektar 60 sot üzüm sahəsi var və sahənin yaxınlığında onların istirahət etdiyi bələdiyyə torpağı hərraz keçirmədən vəzifəli şəxsə satılıb. Vətəndaş üzüm mövsümündə ərazisini sulamaq üçün su tapmaqda çətinlik çəkdiyini qeyd edir. O kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək məsələnin diqqətə alınıb və ona yardım edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətinin öz dilindən eşidək. Mənim şikayətim onunla bağlıdır prezidentə. Mən botuzum deyir, mənim üzüm sahamın əyəri hissəsidir. Mən 2 hektar 60 üzüm sahəm var. Onun əyərində belə torpağı olan sahiyi hərəzə çıxartmadan, mənə xəbər eləmədən satışlar. Cənab prezident, mənim ailəm, uşağım, burada işləyəm, burada gəlməyə yerim var. Bunu da vəzifəli şəxsdə kimsə alıb, heç kim ona heç nə deyənmir. İki dəfə Tozdan Yüzü Hakimiyyətinin qəbulunda olmuşam, 15-dən çox sizə məktub yazmışam, 2 dənə görüş məktubu yazmışam, 15 dənə də telegram olmuşam. Heç birinə cavab gəlməyib, xahiş edirəm, mənə köməkli eləsiniz. Ümidim sizsiniz, cənab prezident. Anam, yoldaşım, uşağım, iki oğlum da kızım. Buranın doğrudur. Sizin apartınız siyasədə, mən çox ailəmlə birlikdə dəstək edin. Hər şeydən mənə köməkli eləsiniz. Mənim üzüm sahəmi hər tərəfdən məni sıxırlar. Su vaxtı suyumu verirlər, verirlər. Axırıncı suda, dən suyunda üzüm batır. Tonlarla mənim üzüm batır. Kredit, evim başıma iç olur. Sosial almalıyam, istəmirəm sosialı. Buradan dolanıram. Kimlər almayır, dolanamayır, orada dolansın. Məni çağırıb, bunu kimsə alıbsa bu yerin əyəğini vəzifəli şəxs alıb. Heç kim ona heç edəyəmdir. Xahiş edirəm. Gələcəkdə mən buraya yenişiyimağa, peyin yığmağa yerim qalmıyır. Xahiş edirəm, mənə köməkli eləsin. Ümidim sizsiniz. 15-dən çox məktub. Bir dəfə icra hakimiyyətinin başçısı gəldi, olmuşam. Əsas xidmətin açılışında cəhd elədim, sizin qəbulunuza düşən mənim. Xahiş edirəm, mənə köməkli eləsiniz. Mənim ailəm, uşağım dincəlməyə yer yoxdur. Bu dağışları becərmişəm, əmələ gətirmişəm. İndi də mənim əlimdən burayı almaq istəyirlər. Xahiş edirəm, mənə kömək edirsiniz, cənab prezident. Ümidim sizsiniz, çox sağ olun. Və məni sevənlər, xahiş edirəm, bunu yayarsınız ki, prezidentim görsün. Çox sağ olun.